Aşağı Gövhər Ağa məscidi 1874-75-ci illərdə tikilib Kərbəlayı Səfixan Qarabağ tərəfindən və memarlıq quruluşu da Yuxarı Gövhər Ağa məscidi ilə eynidir. Çox oxşayırlar bir-birlərinə. Bu məscid Yuxarı Gövhər Ağa məscidindən daha kiçikdir. Üzərində daş lövhə var. Əsas lövhə, arka üzərindəki lövhə düşüb ya yoxdur artıq. Solda da lövhə olub deyəsən silinib, sağdakı lövhə isə qalır. Aşağı Gövhər Ağa məscidinin həyətində mədrəsə olub və bu mədrəsənin divarlarının qalıqlarıdır. Bundan başqa həyətində sütunlar ucalıb, ortasında fontan olub. Bu sütunların qalıqlarını göstərirəm sizə. Bax belə. Bu da minarəsidir. Bu həyətidir, həyətində sütunlar olub, lakin indi təəssüf ki, heç nə qalmayıb.